Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Humanitar atəşkəsdən istifadə edib Azərbaycanın işğaldan azad olunan mövqelərinə hücuma cəhd edən düşmən ciddi itkilər verib. Oxu24.com xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyi gün bitmədən daha 45 əskərinin öldüyünü açıqladı. Bununla da təkcə bugün ölən əskərlərinin sayı 96-ya çatdı. Nazirlik rəsmisi bildirib ki, hal-hazırda cənub istiqamətində şiddətli döyüşlər getdiyi üçün bu rəqəm daha da arta bilər. İranın qərbində Kürdistan ostanında terrorçular zərərsizləşdirilib. İranın rəsmi agentliyi İranın xəbərinə görə, İnqilab Keşikçiləri Ordusu bu barədə yazılı açıqlama verib. Bu həftə Kamiran və Mərivan şəhərlərində rejim əleyhinə, terror qruplarına qarşı iki uğurlu əməliyyatda 3 terrorçu öldürülüb və 3 təşkilat üzvü yaralanıb. Yaralılardan biri təhlükəsizlik qüvvələri tərəfindən tutulub. Əməliyyatlarda çox sayda silah, sursat və rabitə cihazı ələ keçirildiyi, tutulan təşkilat üzvünün xarici ölkə vətəndaşı olduğu bildirilib. İran tərəfində insan itkisinin olub-olmadığı, eyni zamanda terrorçuların hansı təşkilata üzv olduqları barədə heç bir məlumat verilmir.